günlerde Mirza Bilal günlerinden bağlı çoxlu tedbirlerimiz olub. Onun biri de yakın günlerde Şamaxımızda oldu, üstadın ata yurdunda. Orada Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin, Azərbaycan Aşıqlar Birliyinin, o cümlədən Şamaxı rayon icra hakimiyyətinin birgə çalışmasının sonunda çok güzel bir tədbir hazırlandı ve salonda büyük alqışlar, halk tərpənməyə yeri yok idi. Bugünkü məclisdə de bir daha o məhəbbət görünür. Orada ifalar hamısı gözəl idi ve çok büyük məhəbbətlə karşılanırdı. Bir xanım ifaçımız geldi, çoxları geldi ama birisi gələndə xüsusi karşılandı büyük bir məhəbbətlə. Elnare Abdullayeva, bir daha onu çağırdı. İstedatlı sənətkarımızı. Buyursun ustadın yüzeyine ödülü sənət ərmağan. Taşlar dələm bulan, ah bizə sar bulan, ay bizim sar.
Kıskanırım sana bulan.